Cami, nə istəyirsən bu qızdan? Özün o gün müğənninin birini getmişsən birinin yerinə. Müğənninin xəbəri olmasın, getmişsən onun yerinə. Bu saqqa onun kimi. Qirim eləmişsən, getmişsən. Girmişsən toya, görmüşsən toy, o toy deyil. Hamı monitorda oturub ARB-yə baxır. Gözümə dönüm. Bu momentdə canlı yayım olub. Həmin müğənnində orada canlıda oxuyurmuş. Sualım o deyil, daha indi açıb ağarmıram, cəmaat var burada. Traumatologiya nə qədər xərcim çıxıb biləkdə, bizi də hərdən o iş lazımdır. Nə qədər xərcim çıxıb onu digənə görür. Bu hadisə olub məncə. Bu hadisə olub, doğru. Həqiqətən olub. Döküblər. Döyüblər, beydimə sən. Yaxşı, nətər olub o. Deməli, panikdə zatdan, qadasını aldığım çörəyim ondan çıxıram. Ya vədim sahib parıdır. Toya gedirəm. Parikdə zatda toya danışdıq, getdim. Akasya ev yiyəsi, toy yiyəsi. Mənə sürpriz edir. Ansambl, həmin röy ansambl. Bir dənə niyamətdir mənim yoldadır. Mən deyirəm ki, toydayam. Elə bir ki, mən burada yəni, ölümlə üzbəz deyəmişəm. Elə salamladım parikdə zatda. Axşamınız xeyir olsun. Çox gözəl məclis başlayır. Hə, uzaqdan yaxınlaşanlar bilirlər, elə bilər ki, Niyamət, yaxınlaşanlar belə bax. Niyamət, o, duyur, o, elə sifət dəyişir, bir dəqiqə, belə, hə, bir dəqiqə, bu, niyə bu gün, belə, boşun, belə, sifətdə deyə, mən də oxuyuram, başlamışam. Röya, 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 röya. Hə, biraz elə-belə zümzüm eləm, dedim, bu mahnılardan oxuyacam sizə, nəmələ. Çöndüm arxaya, elə-belə musiqisələ belə təxmini baxışdıq, gördüm, heç birini tanımıram. Elə-belə çöndüm, dedim ki, daha bir mahnı gəlir. Bunu elə-belə zümzüm elədim. Sonra mahnı gəlir, dünya sənin, dünya mənim. Elə mahnı, dedim, dünya sənin, dünya mənim. Gördüm, mahnı orijinal versiyası gəlir. Dünyan qaraldı. Dedim, ay, qardaş, bu rayonda bu qədər ansambl, haradandı bu orijinal? Çöndüm, gördüm, röyansam. Nağara salam nədir ki, çatır niyamətdir mənim, meydin ağlayacaq Allahdan gəlir. Dedim, ay, qədəmişəm. Valla. Mən üzə gəldim. Toy yəsini axtarım, gözüm axtarır, görəm, görmürəm. Görüm, deyəm, bu nə hərəkət deyir, sən ayıbdır. Dedim, eyb yox, davacı işdən keçib. Həqiqətən, yəni, türlədim. Malim bozuldu da, mənim tempim qarışdı. Hə, mahnı gedir, pəs etdir, oxuyuram. Bir tanem yeyin ayağınıza, çötəşməyiz yərin yeyin. Gözəl qoşa, çönə musiq səni. Matur sağda qoşa düşmədi. Vaxta baxıram ki, tez çıxın, 10 dəqiqə deyə baxın. Mahnı çıxıdır, çıxıb gedir mahnılar. Neysə, mahnı qutardı. Hə, evyəsini deyim ki, mən tələsirəm, təbdir, çəkilişə gedirəm. O momenti onlar kamera çəkib, o mimikalarım var, parikdə Çox, inansın, çox gülmüşəm, özüm baxdım, o nə qədər gülmüşəm sonra. Yox, mən tələsirəm, mənim. Elə çıxa-çıxdı, gördüm, Niyamətli müəllim gəlir, əlində də belə çamadan belə deyil. Hara gecəsən? O, Mikhailov kinosu gireyim, sizə deyim də, iki-iki gəzməyə qadaqandır. Yoldaş uzun əmridir, şəxs əmridir. Rəngim zadım ağardı, əlim əğməsdi. İndi bir şirinlik də yoxdur burada ki, deyim ki, necə niyamədim əlim? Nə deyim mən? Gördüm, çamadanı verdi o köməkçinə. Bıra gəl, sən burada nə gəzirsən, gəl. Deyirəm ki, yox, niyamədim əlim. Valla, bu eviyyəsi, dostumuzu, yaxın adı, ailəmi dostumuzdur. Tanımıram, heç adım bilmirəm. Biz ailəm dostumuzdur, mənə fark edirik. Valla, mən bunu şey götürmüşəm, mən arayın da, panik məndə olam. Nəsə, qardaş. Niyamədim əlim. Acıq, doğrudan. Sağ olsun, öpürəm, yola sardılar mən, nərdivanlardan. Düşütmədilər də, elə bir verilədilər, mən özüm. Hə, yəni yıxıldım nərdivanlardan. Yox. Hə, İngil var xəsalət, qol, həmşə çıxdı da qol. Burada bir şey yox.